Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Malik yevmiddin. İlahul evveline vel ahirin. El melik el hakkal mubin. Vessalatu vesselamu ala eşrefil enbiyayi vel murselin. Men ba'sahullahu rahmeten lil alemin. Ve hidayeten li halqi ecmeyin. Aleyhi ve ala alihit tayyibin. Ve sahabetihi l-ekremin, enveril huda ve mesabihi d-duca, ve ahşurna tahta libayi seyyidil murselin, ve edkhilna l-cennete ma'kum ecmeyin. Amma ba'd, mühterem Müslümanlar, ilk önce siz selamlayıram, assalamu aleykum ve rahmetullahi ve berekatuh. Amma sonra, bugünkü dersimiz, yine de, Ehl-i Sünne vel Cema'nın imamı İmam Ahmed ibn Hanbel'in Usulü Sünne adlı kitabının şerhi üzere olacaktır. Bellidir ki bu kitap əqide kitabıdır ve əqide babına əqide mevzusunu bilmek mühimdir. Her bir Müslümanın, her bir kesin əqideni bilmesi vacibdir ve bu sebepten de bu kitabın şerhini devam ettiririk ve son dersimizde biz 14. derste demeli Peygamber sallallahu aleyhi ve sellemin şefaatine iman etmek mevzusunu götürmüştük ve indi inşallah kitabın kaldığımız yerden kitaba devam edeceği ve mevzu artık bugünkü derste Mesih-i Deccal'ın çıkması ve İsa aleyhisselamın nazil olup onu öldürmesi mevzusudur ki Peygamber sallallahu aleyhi ve sellemin şefaatine iman etmek barədə olan mevzunu beyan ettikten sonra müəllif bu mevzuya keçir ve demiştir ki Vel imanu ennel mesihe deccale haricun mektubun beyne aynayhi kafirun ve le hadisu leti caet fihi vel imanu bi enne zalike kainun وَأَنَّ إِيْسَى اِبْنِ مَرْيَمْ عَلَيْهِ السَّلَامِ يَنْزِلُ فَيَقْتُلُهُ بِبَابِ اللُّودِ فَيَقْتُلُهُ بِبَابِ اللُّودِ Müellif demiştir ki ve hemçinin ehl-i sünne vel cemaattan olan bir kesin, bir müselmanın Mesih-i Deccal'ın çıkmasına, xuruc etmesine, yani iman etmesi gerekir ki, o çıkacaktır ve onun iki gözü arasında, yani alnında kafir yazılmıştır. Hemsinin onun barada hadisler gelmiştir ve olduğu kimi ona iman etmek, yani vacibdir, iman edilmelidir. Hemsinin İsa İbni Meryem, yani Meryem oğlu İsa aleyhisselam onun üzerinde salam olsun, nazil olacaktır ve onu Lüd adlı Filistin'de Lüd adlanan şehirde, şehrin kapısında veya kapısının yakınlığında onu neyneyeceği öldürecektir. Onu öldürecektir. Müellif burada 6 tane meseleni qeyd edir. Müellif burada yani bu kıssa, belə deyək, iki sətirdən də az bir həcmdə olan sözlərində 6 dana məsələni qeyd edir. Bunlardan birincisi, Məsih-i Dəccalın çıxmasına iman etmək. İkincisi, onun iki gözü arasında kafir yazılmışdır. Buna iman etmək. Ve hemsinin onun barada gelen hadislere iman etmek, hemsinin olduğu kimi iman etmek, yani hadislerde beyan olunan, yani Deccal'ın taşıdığı sifatlar vesaire barada olan məlumatlara neynemek, olduğu kimi iman etmek. Beşincisi, İsa İbni Meryem'in, yani Meryem oğlu İsa'nın ona salam olsun, yeryüzüne inmesi, ve altıncısı onu, yani
Deccalı Lüd şəhərində, yəni Fələstində onu neynəməsi, onu öldürməsi. 6 dənə məsələni müəllif burada cəm edir və bununla bəzi firqələr Məsih Dəccalın çıxmasını inkar etmişlər və bu firqələrdən, yəni sufilərin bəzi yəni alimləridir ki, onlar həmsinin yəni Məsih Dəccalın çıxmasını, həmsinin nəsranilər, yahudilər Məsih Dəccalın çıxmasını inkar etmişlər və qəbul etməmişlər. Lakin Məsih Dəccalın çıxması barədə xəbərlər mütəvatirdir. Yəni nə qədər, yəni bir neçə alim, yəni bu barədə yəni xəbərlərin mütəvatir səviyyəsində olduğunu bəyan etmişdir. Məsələn, bu alimlər məsələn kimlərdir? Yəni iqtibaslar gətirməyəcəm, yalnız adlarını qeyd etməklə kifayətlənəcəyim ki, hansı ki demişlər ki, həm deməli Mehdinin zuhuru, həmçinin Məsih-i Dəccalın çıxışı və İsa aleyhisselamın nüzulu, yəni enişi, yəni bu üç xəbər, yəni üç məsələ barədə, daha doğrusu bu üç hadisə barədə olan xəbərlər mütəvatir səviyyəsindədir. Yəni mütəvatir həddindədir. Bunu qeyd edən alimlər misal üçün İmam Əş-Şavkani deməli özünün Ət-Təvdih fi tavatiri məcə fil Məhdi əl-Muntazir və Dəccəl vəl-Məsih kitabında həmçinin deməli Muhammed ibn Cafer əl-Kəttani Nəzmul Mutanasir min əl-Hədisil Mutavatir adlı kitabında 174-cü səhifəsində həmçinin deməli Əbu Davudun, Sünən Əbu Davudun şərh edən Əbu Tayyib Əl-Azimabadi, yəni bu barədə gələn xəbərlərin mütəvatir həddində olduğunu qeyd etmişdir. Həmçinin Əlləmə Muhammed Səffərini Ləvamül Ənvər Əl-Bəhiyyə adlı kitabında 284-cü səhifədə bu barədə gələn xəbərlərin mütəvatir həddində olduğunu qeyd etmişdir. Həmçinin Əlləmə Muhammed Əl-Bərzənci Əl-İşa fi Əşrəti Səa adlı kitabında 236-cı səhifədə həmçinin Siddiq Həsən Xan deməli Əl-İza Limakənə və mə yəkun beynə yedəyi Səa adlı kitabında 112-113-cü səhifədə bu barədə gələn xəbərlərin mütəvatir həddində olduğunu demişdir. Həmçinin Əlləmə Əbdüləziz İbni Bəz bu barədə yəni qeyd etmişdir. Həmçinin müasir alimlərdən həmçinin Əbdülmuxsin Əl-Abbad Əqidət Əhl-i Sünnə vəl-Əsər fil-Məhdi Muntazir adlı kitabında bu məsələyə toxunmuşdur və bu məsələni barədə gələn rəvayətlərin mütəvatir səviyyəsində olduğunu qeyd etmişdir. Və mütəvatir də bəllidir nə demək? Yəni mütəvatir o deməkdir ki, yəni yalan üzərində birləşməsi mümkün olmayan qədər şəxsin rəvayət etdiyi bir xəbər, yəni mütəvatir xəbər, yəni çox yolla gəlmişdir, cəmaat tərəfindən rəvayət edilmişdir ki, onların hamısının o qədəri, yəni sayda rəvayət olunmuşdur ki, onların hamısının bir yalan üzərində cəm olması mümkün olmayacaq qədər həddə bu rəvayətlər mövcuddur. Amma Məsih-i Dəccalın barədə xəbərlərə gəlincə buna iman etmək vacibdir və bu əhl-i sünnə vəl cəma əqidəsinin əsaslarından biridir ki və Məsih-i Dəccalın çıxması da bəllidir ki, qiyamətin əlamətlərindəndir. Qiyamətin əlamətlərindəndir və qiyamətin əlamətləri də bəllidir ki, iki qismə bölünür və ya üç qismə bölür bəzi alimlər. Deməli, kiçik əlamətlər və böyük əlamətlər. Və bəzi alimlər həmçinin demişlər ki, orta əlamətlər vardır. Lakin bu bəzi alimlərin görüşüdür.
Ve Mesih-i Deccal'ın çıkması bellidir ki, büyük alametlerdendir. Yani kıyametin vaki olmasının, baş vermesinin büyük alametlerindendir. Ve bu sebepten de, yani onun olması, yani Mesih-i Deccal'ın çıkması kıyametin, belə deyək, ərəfəsində baş verecektir. Kıyametin ərəfəsində baş verecektir. Lakin, deməli, kıyametin əlamətlərinin ümumən gəlməsi barədə Allah Subhanahu taala Muhammed surəsi 18-ci ayda buyurmuşdur ki, bəs ayədə deyilir ki, uca Allah buyurur ki, فَهَلْ يَنْزُرُونَ اِلَّا سَاعَةَ اَنْ تَأْتِيَكُمْ بَغْتَةً فَقَدْ جَاءَ اَشْرَتُهَا فَقَدْ جَاءَ اَشْرَتُهَا فَاَنَّا لَكُمْ اِذَا جَاءَتْكُمْ ذِكْرَاكُمْ Hoca Allah demiştir ki, onlar kafirler ancak o saatin, kıyamet saatinin gafilden başlarının üstüne almasını mı gözleyirler? Onun alametleri artık gelmiştir. Onun alametleri artık gelmiştir. Kıyamet saati onlara gelip yetiştiği zaman ibret almaları, peşman olup tövbe etmeleri onlara ne fayda verer? Bak bu ayet Muhammed suresi 18. ayede Allah subhanahu ta'ala artık onun alametleri gelmiştir. Yani bundan da məqsəd, yani onların nezdinde artık Peygamber sallallahu aleyhi ve sellemin olmasıdır. Yani Muhammed sallallahu aleyhi ve sellemin gönderilmesi artık kıyametin belə deyək əlamətlərindəndir və kiçik əlamətlərindəndir. Və burada da yəni qiyamətin əlamətlərinə işarə edilir və həmsinin deməli qiyamət baş verdiyi zaman artıq yəni kafirlərin peşman olmaları və tövbə etmələri onlara heç bir fayda verməyəcəyi bəyan olunur. Amma sünnədə isə Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsində isə yəni Məsih-i Dəccalın çıxması barədə çoxlu sayda hədislər varid olmuşdur və dediyim kimi bu hədislər mütəvatir səviyyəsindədir. Yəni o qədər çoxdur ki, hətta onların yəni yalan olması belə deyək məqbul deyildir və qəbul edilməzdir. Yəni onlar artıq qəbul edilməsi, yəni iman etməsi vacib olan məsələlərdəndir. Şəriətdə iman edilməsi vacib olan məsələlərdən biridir. Amma bu kəlməyə gəlincə, ümumiyyətlə Məsih-i Dəccal kəlməsinə gəlincə, Məsih adlandırılması bəllidir ki, yəni Allah Subhanahu Taala'nın xəlq etdiyi məxluqlar arasında iki Məsih vardır. Hansı ki şəri dəlillərlə onlar bu adlan adlandırılmışlar. Bunlardan biri, belə demək mümkünsə, hidayətin Məsihidir ki, bu Məryəm oğlu İsa'dır. Bəllidir Məsih-i İsa və həmsinin Məsih-i Dəccal ki, bu zəlalətin Məsihidir. Və Məsih adlandırılması da ümumiyyətlə Məsih nə deməkdir? Məsih yəni məs edilmiş olan. Və dediyim kimi İsa aleyhisselam siddiq olan bir Məsihdir, yəni doğruçu olan bir Məsihdir. Amma Dəccal isə yalançı, kəzzab olan bir Məsihdir. Və Məsih kəlməsi də Əbu Abdullah Əl-Qurtubi Ət-Təskirə adlı kitabında bu kəlmənin, yəni Məsih kəlməsinin deməli 23 mənasının deməli mövcud olduğunu qeyd etmişdir. Lakin Qamus kitabının müəllifi Əl-Firuzabadi bu kəlmənin 50 deməli mənasına 50-yə çatdırmışdır. Yəni bu kəlmədən yaranan sözlərin 50-yə qədər olmasını çatdırmışdır. Və bu mənada deyildiyi kimi Məsih adlandırılması Məsih-i Dəccalın iki mənasına görədir. Bunlardan birincisi onun, yəni Məsih kəlməsinin yalançı və ya doğruçu və ya yalançı olması mənasında işlənməsidir və ikinci isə onun gözünün, yəni Məsihin
bir gözünün mesh edilmiş olması da bellidir ki onun bir gözü kör olacaktır. O bir gözlü olacaktır. Elə ve həmin o bırsı gözü isə o göz belə deyə göz qapağı, göz o dəliyi bütöv olacaqdır, belə ətlə örtülü olacaqdır. Yəni və gözün yerində belə deyə heç olmayacaqdır. Göz qapağı olmayacaqdır. Bütöv bir ət olacaqdır ki, ora qapalı olacaqdır. Gözün məkanı necə deyərlər, tam dolu olacaqdır. Və o biri gözü də belə deyək, kör olacaqdır. Bir gözlü olacaqdır. Bir gözü ümumən gözün o dəliyi, o çuxuru dolu olacaqdır, ətlə bağlı olacaqdır ki, gözün orada olması mümkün olmayacaqdır. Həmsinin o birisi gözü də belə deyək, kör olacaqdır və həlqəsindən yerindən çıxmış vəziyyətdə belə deyək də bərəlmiş vəziyyətdə, gözləri bərəlmiş vəziyyətdə olacaqdır. Gözü daha doğrusu bərəlmiş vəziyyətdə olacaqdır. Amma dəccal kəlməsinin mənasına gəlincə, bu kəlmə də bir şeyin, yəni dəccal kəlməsi, yəni bir şeyin dəcəl kəlməsindəndir, dəcələ. Bu da bir şeyin qarışdırılması, yəni bir şey bir şeyə və ya bir şeylərə qarışdırıldığı zaman bu kəlmə ərəblərdə istifadə olunur, dəcələ kəlməsindən götürülmüşdür. Lakin burada dəccal olaraq, yəni müəyyən bir şəxsə aid edilir və Məsih-i Dəccala şamil edilir ki, və bu da belə demək mümkünsə Allah Subhanahu Taala'nın yeryüzünə belə deyək, göndərdiyi sonuncu imtihanlardan biridir. Yəni, qiyamət baş verənə qədər yer üzündə mövcud olan, bəllidir ki, Allah subhanahu aleyhi insanları, məxluqatı çeşidli yöntəmlərlə imtihan edir və Məsih-i Dəccalın çıxması, Məsih-i Dəccalın zühuru Allah subhanahu aleyhi yer üzünə nazil etdiyi sonuncu imtihandır. Sonuncu imtihandır ki, artıq gələcək və o bir çox xarqulada ona imkanlar veriləcəkdir. Dəccal müəyyən imkanlara malik olacaqdır ki, bununla Allah subhanahu taala insanları sonuncu dəfə imtihan edəcəkdir ki, görüm onlar Məsih-i Dəccalın fitnəsinə uyacaqlarmı, Məsih-i Dəccala tabi olacaqlarmı, yoxsa imanlarında sabit olacaqlar və Məsih-i Dəccalın fitnəsinə uymayacaqlar. Və bəllidir ki, bütün peyğəmbərlər Məsih-i Dəccalın fitnəsindən ümmətlərini çəkindirmişlər. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bu barədə hədisdə buyurmuşdur. Necə ki, Əbi Umam Əl-Bahilinin hədisində qeyd olunmuşdur. Hansı ki, İmam İbn-i Məcə Sünən kitabında rəvayət edilmişdir. Hədisdə deyilir ki, Ən Əbi Umam Əl-Bahili radiyallahu anhu qala, Xatəbənə Rasulullah sallallahu aleyhi ve sellem fəkənə əksəru xutbətihi hədisən həddəsnəxu ənəddəccəl və həzzərnəxu fəkənə min qavlihi ən qalə innəhu ləm yəkun fitnatun fil ardı munzu zərə allahu zürriyətə ədəmə əzəmə min fitnətiddəccəl fə innallaha ləm yəbəs nəbiyyən illə həzzərə ümmətəxu dəccələ və ənə əxirul ənbiyə və əntum əxirul üməm və huvə xaricun fikum lə məhalə və in yəxruc və ənə beynə zəhranəykum fə ənə həcicun likulli muslim və in yəxruc min bədi fə kullum riyyin həcicu nəfsihi və allahu xalifəti alə kulli muslim. Əbu Umam Əl-Bahili hədisdə buyurur ki, bəs Peyğəmbər sallallahu aleyhi ve sellem bizə xitab etdi
ve hutbesinin ekseriyetini hadise, Deccal'ın hadisesi barədə bizə danışdı və bizi ondan çəkindirdi və onun sözlərindəndir ki, hansı ki demişdir ki, yer üzündə Allah subhanahu taalanın Adəmin zürriyyətini yaratdıqdan bəri onun fitnəsindən daha əzəmətli, yəni Məsih Deccal'ın fitnəsindən daha əzəmətli bir fitnə olmamışdır. Yəni bu da nəyə dəlalət edir? Dəlalət edir ki, bu fitnə yeryüzündə mövcud olan fitnələrin ən əzəmətlisidir. Və şübhəsiz ki, Allah Subhanahu taala elə bir peyğəmbər göndərməmişdir ki, ümmətini Məsih-i Dəccalın fitnəsindən çəkindirsin və mən peyğəmbərlərin sonuncusuyam və bu ümmət və dadısı siz siz ümmətlərin sonuncususunuz və o çıxdığı zaman ixtilaf etməyin, ixtilaf edilməsin və əgər mən o çıxdığı zaman mən sizin aranızda olsam, mən bütün müsəlmanların deməli mübahisə edicisi kimi olacağım onunla, yəni onunla mübahisə edib onunla belə deyə münazirə edəcəyəm. Onunla münaqişə edəcəyəm və yox, əgər məndən sonra çıxmış olarsa, hər kişi özü, yəni onunla deməli mübahisə edən olacaqdır və mən və həmin kəs də bütün müsəlmanların yeryüzündə mənim xəlifəm olaraq olacaqdır və bütün müsəlmanların üzərinə həmin kəs, hansı ki Dəccal ilə münazirə edəcəkdir, yeryüzündə mənim xəlifəm olacaqdır. Bu hədisi İmam İbn-i Məcə Sünən kitabında 4077 sayılı rəvayətdə rəvayət etmişdir ki, Şeyx Albani bu rəvayətə səhih demişdir və Səhihül Camidə Şeyx Albani rahimallah 2970 sayılı rəvayətdə bu rəvayəti, rəvayətin səhih olduğunu qeyd etmişdir. Həmçinin bu fitnənin böyük olmasına dəlalət edən amillərdən Peyğəmbər sallallahu əleyhi və səlləm hər fərz namazdan sonra, yəni o namazın yəni axırında dörd şeydən Allah'a sığınması barədə dua etdiyi zaman həmçinin Məsih-i Dəccalın fitnəsinin şərindən də belə deyək, qorunmasını, Allah'a sığınmasını bəyan etmişdir. Necə ki, rəvayətdə gəlmişdir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm hər gün vacib olan fərz namazlardan, namazların sonunda, təşəhhüddə olarkən hətta belə dua edər ki, edərdi ki, bəs Allahümme inni əuzu bikə min əzabil qabr və min əzabin nəri və min fitnətil məhiyyə vəl məməti və min şərri fitnətil məsihi dəccəl. Allahım ya Rabbi, bəs mən qəbir əzabından və cəhənnəm əzabından və dirilərin və ölülərin fitnəsindən, həmçinin Məsih-i Dəccalın fitnəsinin şərindən sənə sığınıram. Və həmçinin başqa bir hədisdə, deməli, Peyğəmbər sallallahu əleyhi və səlləm heç elə bir peyğəmbər göndər, yəni bəyan etmişdir ki, elə bir peyğəmbər göndərilməmişdir ki, onu ümmətini kör yalançıdan çəkindirsin və həmçinin onun, yəni Dəccalın bir gözü kördür, lakin sizin Rəbbiniz kör deyildir və onun iki gözləri arasında kafir yazıldığını bəyan etmişdir. Hədisdə deyilir ki, Ənəs İbn-i Malik radiyallahu anhu qalə nəbiyyü sallallahu aleyhi ve selləm mə bu isə nəbiyyün illə ənzərə ümmətəxul əvərəl kəzzəb ələ innəxu əvəru və innə rabbakum leysə bi əvər innə beynə ineyhi məktubun kafir Ənəs ibn-i Malikdan radiyallahu anhu rəvayət edilmişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir ki, elə bir peyğəmbər göndərilmədi ki, onu, ümmətini
yalancı kordan, kör yalancıdan ümmetini çekindirmesin. Ve o kordur, şüphesiz ki sizin Rabbiniz kör değildir. Şüphesiz ki sizin Rabbiniz kör değildir. Ve onun, şüphesiz ki onun iki gözleri arasında kafir yazılmıştır. Yani onun iki gözleri arasında alnında kafir yazılmıştır. Bu hadisi İmam el-Buhari ve Müslim rivayet etmişler. İmam el-Buhari Sahih kitabında 7131 sayılı rivayette, İmam Müslim Sahih kitabında 2933 sayılı rivayette rivayet etmişler. İmam en-Nevevi bu hadisi Sahih Müslim'in şerhinde şerh ederken demiştir ki: "Kale İmam en-Nevevi rahimehullah, es-sahihu allazi aleyhi el-muhakkikun muhakkikun en hazi el-kitabe ala zahiriha ve enha kitabatun hakikatun ja'alaha Allahu ayatan ve alamatan min cümletil alamatil qatiyeti bi kufrihi ve kezibihi ve iptalihi ve yuzhiruha Allahu Teala li kulli muslimin katibin ve gayri katib ve yukfiha amman arada şakabatuhu ve fitnetuhu ve la imtina fi zalika ve zekara'l qadi fihi khilafan minhum men qala hiya kitabatun haqiqa kama zekarna ve minhum men qala hiya mecazun ve işara ila simati vel hudusi aleyhi ve ihtecce bi kavlihi yakrahu kullu mu'minin katibin ve gayri katib ve haza mezhabun dayif." İmam en-Nevevi demiştir ki, sahih olan budur ki, mühakkiklerin de reyi bunun üzerindedir ki, tehkikatçıların da reyi bunun üzerindedir ki, bu yazılma, yani Deccal'ın iki gözleri arasında, alnında kafir yazılması zahiri mənanı ifadə edir və o yazılma həqiqidir. Hansı ki Allah subhanahu ta'ala onu bir ayə, yəni əlamət etmişdir. Hansı ki uca Allahın qəti olan əlamətlərindən bir əlamətdir ki, onun küfrü, yalancılığı və Allah ta'ala yalancılığı üzərində olması səbəbindəndir ki, Allah subhanahu ta'ala onunla, yəni o kəlmənin onun alnında yazılması ilə bütün yazı pozu bilən, yəni oxuya bilən və oxuya bilməyən müsəlmanlara onu oxutacaqdır və izhar edəcəkdir və onun daşıdığı, yəni Məsih-i Dəccalın daşıdığı rəb sifətləri iptal edəcəkdir. Və hər yazı pozu bilən, yəni savadlı müsəlman və həm savadsız, yəni yazı pozu bilməyən hətta müsəlman, mömin onu nə deyə oxuya biləcəkdir. Və heç bir kəsdən o gizli qalmayacaqdır, yəni müsəlmanlardan, möminlərdən. Və o kəslər ki, onu oxuyacaqlar, o kəlməni onun fitnəsindən və bədbəxtçiliyindən, onun yəni fitnəsindən uzaq olacaqlar və onun iddialarından imtina edəcəklər. Və Qadi İyaz qeyd etmişdir ki, bu barədə olan ixtilafı ki, hansı ki, yəni bu kəlmənin, Dəccalın alnında yazılması barədə olan bu kəlmənin qeyd edərkən demişdir ki, və bu kəlmə həqiqidir, nəcərinə ki biz zikr edirik, yəni Əhl-i Sünnə vəl Cəma olaraq, lakin bəzi başqa firqələr ki, bunlar Mötəzilə, Xavaric və Cəhmi firqəsidir, hansı ki onlar demişlər ki, yəni Dəccalın alnında kafir yazılmasının həqiqi mənada olmadığını, məcazi məna daşıdığını ifadə etmişlər və bunu belə bəyan etmişlər. Lakin bu batildir və Qadi İyad bununla ihticac etmişdir ki, bəs bu yazılan kəlməni hər səhih, yəni hər müsəlman, yəni hər yazı pozu bilən, yəni savadlı və hər yazı pozu bilməyən müsəlman, mömin onu oxuya biləcəkdir. Və bu da onu ifadə edir ki, bu həqiqi mənanı ifadə edir və onların
bu iddiaları zayıf bir mezhebdir. Yani onların iddiaları batildir. Bu İmam Ennevevi'nin sözleridir. Rahimahullah hansı ki bunu demiştir. Şerh-ü Sahih Müslim adlı eserində, kitabında 18. cild 60-61. Səhifələrdə bunu qeyd etmişdir. Deyildiyi kimi, bəzi firqələr hansı ki İmam Ennevevi Qadı Yazdan deməli iqtibas etmişdir. Bəzi firqələr bunlar kimlərdir? Xavariclər, Cəhmilər və bəzi Mötəzilə alimləri bu kafir yazılmanın həqiqi mənada olmadığını, məcazi mənada olduğunu qeyd etmişlər və bununla Əhlüsünnə və Cəmaəyə müxalif olmuşlar. Lakin bu iddia, bu fikir nədir? Batildir və heç bir əsası olmayan, lakin səhih olan budur ki, bu kəlmə həqiqidir və hər savadlı və hər savadsız müsəlman bu kəlməni Məsih-i Dəccalın alnından oxuya biləcəkdir. Oxuya biləcəkdir. Necə ki, bunu Peyğəmbər sallallahu aleyhi ve sellem vəsf etmişdir. Nə cür, nə ki, onun gözlərinin kör olması səhihdir və yəni onun dediyim kimi bir gözü qapalı olacaqdır, yəni göz dəliyi dolu olacaqdır və göz adında orada heç nə olmayacaqdır və öbürü gözü isə bərəlmiş vəziyyətdə, belə deyək, tərs şəkildə olacaqdır və bu da onun kör olmasına dəlalət edir. Və Ənəs ibn Malikin yuxarıda qeyd etdiyimiz hədisdə isə Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyirdir ki, sizin Rəbbiniz kör deyildir, Dəccal kördür, lakin sizin Rəbbiniz kör deyildir və bu da bilinməsi yəni mühüm olan amillərdəndir. Həmsinin yuxarıda toxunduğum kimi, dediyim kimi, yəni Məsih-i Dəccal müəyyən sifətlərə malik olacaqdır. Bu, məsələn, müəyyən bilinməsi vəsflər vardır ki, hər bir kəs bilməsi gərəkir. Bu, məsələn, Məsih-i Dəccalın kişi cinsindən olmasıdır. Həmçinin bənə Adəm evladı olmasıdır, yəni insandır və həmçinin çoxlu sayda yəni onun sifətləri bəyan olunmuşdur. Hədislərdə Məsih-i Dəccalın malik olduğu sifətlərə gəlincə, dediyim kimi o kişi xeylağıdır, erkəkdir, gəncdir, qırmızı, belə deyək, rənglidir, qısa boyludur, gözləri kör, seyrək saçlı, alnı önə çıxmış, sinəsi geniş, gözdən sağ gözü məs edilmiş olan bir kəsdir ki, və həmçinin iki gözü arasında deməli kəf, deməli kəf, fə və ra hərflərindən ibarət olaraq kafir kəlməsi, kafir sözü yazılmışdır ki, onu Peyğəmbər sallallahu aleyhi ve sellemin də vəsf etdiyi kimi hər oxuma yazma bilən və hər oxuma yazma bilməyən, yəni savadlı və savadsız müsəlman, mömin oxuya biləcəkdir. Həmçinin o sifətlərindən, yəni Dəccalın sifətlərindən odur ki, o sonsuz olacaqdır. Yəni o sonsuz olacaqdır və onun heç bir evladı olmayacaqdır. Baxmayaraq ki, gənc yaşda olacaqdır və o yer üzündə 40 gün qalacaqdır, necə hədislərdə vəsf edilmişdir. Birinci günü bir ilə bərabərdir, ikinci günü bir aya bərabərdir, üçüncü günü bir həftəyə bərabərdir və o birisi günləri isə adi günlərə bərabərdir. Necədir ki, bunu Peyğəmbər sallallahu aleyhi ve sellem hədislərdə vəsf etmişdir və həmçinin Məsih-i Dəccala aid olan məsələlərdən biri də olur ki, o deməli heç kimin, belə deyək, bəşər evladından heç kimin edə bilməyəcəyi, lakin Allahın belə deyək, imtihan olaraq ona verdiyi bəzi xariqul adə hadisələrin
etməyi bacaracaqdır. Bunlar hansıdır? Misal üçün yerə əmr edəcək, yer bitkilərini bitirəcəkdir. Göyə əmr edəcək, yağış yağdıracaqdır. Ondan sonra ölmüş şəxsi dirildəcəkdir. Həmçinin onun cənnəti və cəhənnəmi vardır və s. Müəyyən keyfiyyətlərə və ya xarqulədə hadisələrə belə deyək, səbəb olacaqdır və bununla insanları öz tərəfinə çəkəcəkdir və özünün Rəbb olduğunu, özünün yəni ilah olduğunu, istəğfirullah, Allah olduğunu iddia edəcəkdir və bununla belə deyək, Allah Subhanahu Taala'nın o yer üzündə belə deyək, sonuncu ən əzəmətli olan imtihanlarından biridir ki və həmçinin hədislərdə varid olmuşdur ki, deməli İsfahan yahudilərdən, İsfahan bəllidir ki, İranda şəhərin adıdır və İsfahan yahudilərindən 70 min nəfər ona tabi olacaqdır, yəni onun qoşunlarından olacaqdır. Həmçinin varid olan hədislərdən bəllidir ki, ona tabi olanların çoxunun qadın olması rəvayətlərdə varid olmuşdur ki, ona tabi olanların çoxu qadınlar olacaqdır. Həmçinin Məsih-i Dəccala aid olan məsələlərdən biri də o yer üzünün hər yerinə gedəcəkdir, yalnız Məkkə və Mədinəyə gələ bilməyəcəkdir. Həmçinin bəzi rəvayətlərdə, hansı ki İmam Əhməd rəvayət etmişdir, onun hətta Qüdsə də girə bilməyəcəyi vəsf edilmişdir. Həmçinin Tur dağına da girə bilməyəcəyi rəvayətlərdə vəsf olunmuşdur. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmdən rəvayət edilən hədislərdən bəllidir ki, deməli Kəhf surəsinin ilk və ya son 10 ayəsini bilən şəxs deməli Məsih-i Dəccalın fitnəsindən salamat olacaqdır və ondan qorunacaqdır. Və o kəslər ki, müsəlmanlar ki, Kəhf surəsini əvvəlindən 10 ayə və axırından 10 ayəni bilirlər və onlar o ayələri oxumaqla onun xəbəri, yəni Məsih-i Dəccalın çıxması xəbəri gəldiyi zaman o ayələri oxumaları ilə onun fitnəsindən qorunmuş olacaqlar. Və bundan sonra müəllif nə deyir? Müəllif deyir ki, və ənnə İsa ibn Məryəm aleyhissalam yənzilu fə yəqduluhu bi bəbillud. Yəni bundan sonra, yəni həmsinin İsa, Məryəm oğlu İsa, ona salam olsun, nazil olacaqdır və onu Lüd qapısında, yəni Fələstində olan Lüd şəhərinin qapısının ağzında onu öldürəcəkdir. Yəni Məsih-i Dəccalı öldürəcəkdir. Bəllidir ki, İsa aleyhissalam qeybə çəkilmişdir. O, yəni həmçinin onun nazil olması da qiyamətin böyük əlamətlərindən biridir və qiyamətə yaxın o, deməli, iki mələyin belə deyək, qanadlarında Şam şəhərində nazil olacaqdır və orada deməli, müsəlmanların cərgələrinə qatılacaqdır. Həmçinin bundan sonra Fələstinə gələcək və orada Məsih-i Dəccal ilə qarşılaşacaqdır və Məsih-i Dəccal onu gördüyü zaman belə deyək, duz suda əridiyi kimi necə hədisdə vəsf olunmuşdur. Duz suda əridiyi kimi əriyəcəkdir və İsa aleyhissalam nizə ilə vuraraq onu bax həmin deməli İmam Əhmədin rahimehullah qeyd etdiyi o Lüd qapısında, yəni Fələstində olan Lüd qapısında, Lüd şəhərində onu öldürəcəkdir. Və bununla Allah Subhanahu Taala'nın yer üzərinə göndərdiyi imtahanlardan ən sonuncusu, yəni qiyamət ərəfəsində mövcud olan imtahanlardan ən sonuncusu gerçəkləşdirilmiş olacaqdır və baş verəcəkdir və Allah Subhanahu Taala insanları bu imtahan ilə sonuncu dəfə imtahan edəcəkdir ki, görüm insanlar nə dərəcədə sadiqdirlər, nə dərəcədə
sabittirler ki onlar bir belə deyə yalancının gəlib mən sizin Rəbbinizəm deməsinə insanların verə biləcəyi bir reaksiyanın nə olduğunu təbii ki Allah Subhanahu taala imtihan edəcəkdir və ona, yəni Məsih-i Dəccala verilən bəzi xarqulədə belə deyək, imkanların gerçəkləşdirilməsi də məhz insanların o zaman, yəni qiyamətə yaxın həyatda olan, dünyada yaşayan insanların etiqadının məhz sınanması üçündür ki, görək, həmin hadisələr baş verdiyi zaman o kəslər nə cür reaksiya verəcəklər. Sabit olacaqlarmı, yoxsa Məsih-i Dəccala tabi olacaqlarmı? Bax, Allah subhanahu ta'ala insanları bu cür qiyamətə yaxın imtihan edəcəkdir. Və beləliklə, bugünkü dərsimizi burada tamamlayırıq və bu dərsdə Məsih-i Dəccalın çıxışına iman etmək, həmçinin İsa əleyhissalamın nazil olub onu öldürməsinə iman etmək məsələsi deməli, yəni bunu bəyan etmək idi ki, İmam Əhməd bunu bəyan etmişdir və bu məsələni biz təfsilatı ilə götürdük və şərh etdik. İnşallah gələn dərsimizdə Allahın izni ilə iman məsələsini götürəcəyik və imanın söz və əməl olduğunu, həmçinin artdığını və azaldığı məsələsini götürəcəyik və burada qalırıq. İnşallah Allahın izni və sonda uca Rəbbimiz Allaha həmd edirəm. Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve selleme, onun əhli beytinə, bütün sahabələrinə və gözəl biçimdə onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əs-salamu aleykum və rahmatullahi və bərəkətuhu.